məncə ola bilərdilər, amma görünür nələrsə yolunda getmədi, alınmadı. Ümid edirik ki, bu qrupda məhz 5 topla yenidən mükafatçılar sırasında görə biləcəyik qızlarımızı. Və bizim gimnastları hər halda 5 iplə hərəkətlərdə, mən deyim ki, onların çıxışlarının yekunlarına əsasən tamaşaçılar da elə bir şövqlə alqışladılar ki, və ümumiyyətlə onların kompozisiyalarına baxarkən belə bir təsəvvür yaranır ki, ən azı bürünc medal, bəli, mükafat kazana bilərlər amma olmadı. Gümanımız doğru çıxmadı və indi isə Bolqarıstan komandası dediyimiz kimi 5 topla hərəkətlərdə finalda öz kompozisiyasını nümayiş etdirir. Bolqarıstan komandası finalda hərəkətləri yerinə yetirir və